insan bəzən tələsir. Xeyir dua etmək əvəzinə bəddua eləyir. Misal olaraq ana, bəzən uşaqlar əsəbləşdirir ananı, o xeyir dua eləmək yerinə, yəni Allah sənə hidayət versin demək yerinə bəddua eləyir. Bəzən elə dualar eləyir ki, Allah səni alsın, şikəst olasan və s. kimi bəddualar eləyir. Əgər ana elə anda onun üçün Allahdan doğru yol, hidayət istəsəydi, bütün ömür boyu gözəllik olar. Bəzən övlad özü də, uşaq özü də anası qəzəbləndirən vaxtı onu, anasına qəzəblənən vaxtı öz nəfsi üçün ölüm istəyir. Allah məni öldürsün deyir və s. kimi. Amma o Allahdan istəsəydi, dua eləsəydi ki, ey Rəbbim məni xeyirli övlad elə, o xoşbəxt olardı. Bəzən ana da olur ki, övladına deyir ki, şeytan kimidir. Bizdə olur deyir, dəcəldir, dəccal kimi deyirlər. Bu elə deyən vaxtı uşaq böyüyəndə o sözlərlə yaşayıb, sən oğlun elə şeytan kimi olacaq, sən də olacaqsa şeytanın atası, anası. Bunun əvəzinə insan övladı üçün xeyir dua eləməlidir. Deməlidir ki, Allah bunu xeyirli övladlarda eləsin. Mən inanıram ki, bu xeyirli övladlarda olacaq. Bu onun üçün xeyirli olar, daha da xeyirli olar.